Mən qəlbimin hökmü ilə Hüseynə bəyyət eləmişəm. Ağlımın yox. Bəli, qurdun tövbəsi ölümdür. Küfərlər uzunqulaq tayfasındandılar. Vəfasız və əhdi pozanlardır. Bəs sən? Sən Hüseynin haqq olduğundan agahsan? Mən Hüseyn həqqaniliyini inkar eləmirəm, Əbu İsa. Lap yaxşı. Qiyamət günü səndən haqq olan höccətə nə üçün kömək eləmədiyini soruşsalar, bu cavabı verəcəksən? Səni nə küfərlərin qəbrinə qoyacaqlar, nə də əməlini küfərlərin əməli ilə ölçəcəklər. Daha özün bilərsən. Dayan, Əbu İsa. Beyyətə dəvət eləməmiş gelirsən. Thank you.